Salam əziz izləyicilər. Mən göbələklər haqqında bir qısa məlumat vermişdim. Göbələk e, mövzusu olduqca böyükdür. Deyim ki, göbələklər həm dəri örtüyünü, həm selikli qışaları, dırnaqları, saçları zədəleyir. Mən bir qısa bu dəfə mövzumda dırnaq göbələyi haqqında danışmaq istəyəcəm. Dırnaq göbələyi adından da göründüyü kimi əsasən dırnaqları zədəleyir və ilkin olaraq ən çox onda haşiyə çıxır ki, ən çox pəncə pəncə dırnaqlarımızı zədəleyir. Təbii ki, uzun illər pəncə dırnağında göbələk olan insanlar məalicəsiz dırnaqlara qulluq etmədikdə əl dırnaqlarına da yolxa bilir. Amma niyə əsasən ə, pəncə dırnaqlarında? Çünki ayaqlar saatlarca ayaqqabının içərisində qalır, müəyyən qədər tərliyir və bu da göbələklər üçün əlverişli mühit yaradır. Əsasən çox idman zallarına gedən insanlarda, idmançılarda daha çox pəncə göbələyinə rastı oluruq. Pəncə göbələyi, yəni təkcə dırnaqları deyil, dərini də zədəlir. Müxtəlif dediyim kimi növləri vardır göbələyin. Barmaq arası mikoz da olur, hansı ki, kəskin, şiddətli qaşınma ilə müşahidə olunur. Barmaqlar arasında pəncənin 1/3 hissəsində kəskin qaşınmalar, qızartı, sulanma, bu kimi yorucu ə azabəcə qaşıntılarla müşahidə olunur. Və dırnaq göbələyinə gəldikdə, bu göbələk növü ilk olaraq pəncə altını, özəlliklə daban hissəsində bir quruluq hiss edirik, dərinin özünün bir naxışı var da, cizgilər. O cizgilərin arasında ağ ah, sanki nazik zolaqlar şəklində cizgilər görürük. Bu dırnağı zədələyən göbələyin ilkin dəriyə yoluxduğu o andır bir neçə il dəri daban dərisi pəncə altında bu göbələklər artır, çoxalır və zamanla dırnaqları da zədəlir. Nəticə etibarı ilə dırnağın ov-ov xalanıb töküldüyünü, alt qatlardan qalınlaşdığını, keratozlaşdığını və ovxalanıb kövrəkləşib ötöküldüyünü görürük. Həmçinin dırnaqlar bir növ yeyilir, sınır, qırılır, deformasiyalaşır, öz normal halını itirir ə, e, yəni dırnaq göbələyinin də törədiciləri müxtəlifdir. Bəzən tünd qəhvəyi rəng alır dırnaqlar, sarı rəng alır, bəzən boz qonur olur, bəzən ağ rəngli olur və istəndən halda bunların hər biri e, müxtəlif göbələklər tərəfindən dırnağın zədələnməsidir ki, biz buna dırnaq göbələyini onixomikoz deyirik. Həm dabanın mikozu, həm onixomikoz birlikdə müalicə olunmalıdır, tam müalicə olunmalıdır və burada e, pasiyentin həkimə müalicəsı sırasında köməyə yardımı nədən ibarətdir? Müalicəsırasında sağalma getdikcə gigiyena qaydalarına diqqət yetirməlisiz. Şəxsi gigiyenada mütləq şəkildə pəncərənin toxunduğu hər bir istifadə etdiyi əşyalar, ayaqqablar, çoraplar, həmçinin yataq ağları, duş qabıl etdiyi yerdə döşəmənin dezinfeksiya olunması, ayağını qurladığı dəsmal, yəni bütün bu vasitələr mütləq şəkildə yüksək səviyyədə dezinfeksiya olunmalıdır ki, Çünki uzun sürə müalicəsı sırasında sağaldıqdan sonra yenidən həmin göbələyi dərinizə yoluxdurub yenidən bu göbələklə xəstələnəyisiniz.